Salam əziz dostlar. Niyə insanlar heyvan kəsəndə mütləq Allahın adını çəkməlidirlər? Allahın adı çəkilməsə, Bismillah deyilməsə, o ət haramdır, yemək olmaz. Həmçinin üzü qibləyə doğru olmalıdır. Həmin prosesdir. Götürürsən, qoyunu kəsirsən, necə İslam şəriəti ilə belə də həmin qoyundur, kəsilən də həmin başdır, axan da həmin qandır. Bəs bir dənə adı deməklə, Allahın adını deməklə o ət pak olur, deməməklə nəcis olur. Niyə? Maraqlıdır bu sual. Əslində deyir, bu sualın cavabı həm dini baxımdan, həm də mənəvi baxımdan dərin hikmətlərə malikdir. İnsan hüququn, İslam hüququnda heyvan kəsilərkən Bismillah deyilməsi sadəcə bir forma deyil. Yəni formal xarakter daşımır. Bir haqqın etirafıdır. Nədir bunun hikmətləri? Birinci budur ki, həyatın sahibliyinin etirafı. Yəni nə? Yəni İslam inancına görə canın sahibi, yaradılan canların sahibi yalnız Allahdır. Ya yox. Bir canlının həyatına son qoymaq əslində insanın təbii haqqı deyil. Bəs nədir bu? Bəs bunu necə legitimləşdirək, qanuniləşdirək? Hikməti budur ki, insan Bismillah dedikdə, mənası budur ki, ey Rəbbim, bu can sənindir, sən yaratmısan. Mən onu öz başına deyil, sənin icazənlə və sənin adınla qidalanmaq üçün götürürəm demiş olur Bismillah deməklə. Bu insanın kainatda mütləq hakim olmadığını, sadəcə bir əmanətçi olduğunu xatırladır. Bu birinci hikmət. İkinci hikmət zorbalıqdan ibadətə keçiddir. Yəni, əgər insan Allahın adını çəkmədən heyvan kəsərsə, bu hərəkət sadə bir öldürmə aktına və ya qəddarlığa çevrilə bilər. Bəs hikmət nədir? Allahın adı çəkildikdə o hərəkət qəssablıq çərçivəsindən çıxıb bir növ ibadət və məsuliyyət halına gəlir. Bu insanın daxilindəki vəhşilik hissini cilovlayır və onu öldürdüyü canlının qarşısında Allahın nəzarətində olduğunu xatırladır. Üçüncü, niyyətin müqəddəsləşdirilməsi. Cahiliyyə dövründə insanlar heyvanları bütlərin, şahların və yaxud müxtəlif şəxslərin şərəfinə kəsirdilər. Bəs hikmət nədir Bismillah deməklə? Bismillah şərti bütün başqa ilahları və bütləri aradan qaldırır. Heyvanın yalnız Xaliqin rizası, Allahın rizası və ehtiyac üçün kəsildiyini möhürləyir. Bu səbəbdən Allahdan başqasının adına, məsələn, filan kəsin şərəfinə kəsilən heyvan, Allahın adı çəkilsə belə yenə haram sayılır. Dördüncüsü, psixoloji və mənəvi təsir. Mənəvi baxımdan inanılır ki, Allahın adı çəkilərək kəsilən heyvanın əti mənəvi bir təmizlik qazanır. Hikməti nədir? İnsan qidasının mənşəyini bildikdə və onu şükürlə qəbul etdikdə, bu onun xarakterinə və mənəviyyatına müsbət təsir qoyur. Bismillahsız kəsilən heyvan isə mənəviyyatda murdar, yəni qaranlıq, bərəkətsiz, özü ölmüş hesab edilir. Sağ olun.